Salam dəyərli Cəbhə TV izləyiciləri, hər birinizi xoş gördük. Yenə də ənənəmizə uyğun olaraq həftəlik proqnozlarla qarşınızdayıq. 6-12 oktyabr aralığında baş verəcək həm ictimai-siyasi, həm də astroloji mənzərəni sizə çatdırmağa çalışacaq. Təəssüf ki, ilin ən gərgin həftələrindən biri kimidir. İctimai-siyasi sferada, qlobal dünyamızda nə olacaq bilmirəm, amma planetar quruluş yerə negativliklər çox, qarşı durmalar, yeni ola bilər savaşlar ya yeni dövlətlər arası münaqişələrin sözdə, ən azından sözdə gərgin bariz nümunəsini görəcəyik. Ehtimal da var, Putinin ad günü ərəfəsində deyirlər nəsə ola bilər, yaxud da İranla bağlı, İran-İsrail münasibəti ilə bağlı tamam başqa bir formada da nəsə ola bilər, yaxud Moldovada belə deyək, bizimkilər qalib gəldiyinə görə Rusiya qızıqlanıb orada nəsə təxribatlar eləyə bilər, çox şey ola bilər. Biz bilmirik, ağlımıza gəlməyən belə Güney Amerikada, Cənubi Amerikada da nəsə ola bilər, başqa ölkələrdə də indi orasını bilmirik, hətta qonşu Gürcüstanda, Ermənistanda da təhlükəli hal ola bilər, çünki startdadır, minalar bastırılıb, yaxşı mina axtaran lazımdır ki, onu zərərsizləşdirsin, hələ ki partlamayıb. Yəni, bilmirəm, tamam ağlımıza gəlməyən başqa bir şey də ola bilər. Yəni, bu təbii fəlakət deyil, bu sırf münaqişələrlə bağlıdır. Ona görə bizə də düşən oldu ki, dua eləyək ki, dünyamıza sülh bərqərar olsun, sülh gəlsin. Belə, amma fərdi qaydada adi, belə də ictimai insanlar üçün, zəhmətkeşlər üçün, ASTV-nin təbirincə desək, zəhmətkeşlər üçün sakit bir ərəfədir, adi işlərin həlli ilə, düzdür, alacaqların biraz yubanma ərəfəsidir. Yəni, maddi cəhətdən maaşlar gecikə bilər, pensiyalar nəsə problem ola bilər, kimsə vəd verdiyi gün pulu verməyə bilər, amma bu yox olma demək deyil, gələcək, amma yubanma ehtimalı daha çoxdur həftə ərzində. Ayrı-ayrı zodiak işarələrinin proqnozlarına da keçək, görək vəziyyət necədir. Qoç bürcü. Özünüzü xəstəlikdən qorusanız, ixtiyarınızda olan həftə ərzində hər hansı bir problemlə rastlaşmayacaqsınız. Ulduzlar bəyan edir ki, oktyabrın bu ərəfəsi qarşınızda böyük perspektivlər açacaq. Ən azı ötən 2 ayda dondurulan əksər planlarınız reallaşacaq. Təbii ki, bu istiqamətdə aktivliyinizi də artırmalısınız. Boğa bürcü. Dəyişkən oktyabrın bu aktiv ərəfəsində ciddi sınaqlarla baş-başa qalacaqsınız. Yaxşı olar ki, dostlarınızı imtihana çəkəsiniz. Çünki indi onların əksəriyyəti sizdən sui-istifadə edir. Aldanmamaq üçün bunu etməlisiniz. Əsəblərinizi qorumaq istəyirsinizsə, təbiət qoynunda gəzinməyə və ya səfərə çıxmağa dəyər. Əkizlər bürcü. Oktyabrın 8-nə qədər bütün ciddi işlərinizi təxirə salın. Çünki nəzərdə tutduğunuz planların reallaşma ehtimalı nəinki yoxdur, habelə bu istiqamətdən maneələriniz artacaq. Sonraki günlərdə isə, yəni 8-dən sonraki günlərdə isə yeni əlaqələr və maddi dirçəliş sizi məmnun edəcək. Səfərə çıxdığınız təqdirdə daha çox ehtiyat edin. Hündür yerlərə qalxmayın. Xərçəng bürcü. Hiss olunur ki, ötən ayın verdiyi gərginlikdən, yəni sentyabrın verdiyi gərginlikdən hələ də özünüzə gəlməmisiniz. Amma indi oktyabrın bu ərəfəsi bunun davam edəcəyini düşünməyin. Çünki həftənin elə ilk günündən talih üzünüzə güləcək. Yeni əlaqələr, iş təklifləri, büdcədə qismən də olsa artım sizi sevindirəcək. Şir bürcü. Maraqlı səfərlər yolunuzu gözləyir. Ümumiyyətlə, indi sizə insanlarla çox əlaqəli ünsiyyət qurmaq çox vacibdir. Ən az ona görə ki, tənhalıq, özünə qapılmaq daxilinizdə irticası fikirlər formalaşdıra bilər. Əliniz hər yerdən üzüləndə isə nicatı sevgidə arayın. Dedikoduya, məhəlli qeybətlərə əhəmiyyət verməyin. Qız bürcü. Yaxşı olar ki, hər şeydən əvvəl Tanrıya üst tutasınız. Son zamanlar bunu etmədiyiniz üçün işləriniz heç də yaxşı getmir. Əgər zərdüştlər dediyi kimi xeyirxah fikir, xeyirxah söz, xeyirxah əməl prinsipinə sadiq qalsanız, oktyabrın 9-undan etibarən hər mənada uğurlarınız artacaq. Yeni iş təkliflərinə başdan sovdu yanaşmayın. Tərəzi bürcü. Bürcünüzün aktivlik dövrünə təsadüf edən bu həftə ərzində əsas diqqəti əsəblərinizin qorunmasına yönəltməlisiniz. Çünki ünsiyyətdə olduğunuz
adamlardan bir çoxu zəhmətinizin dəyərini aşağı salmağa çalışacaq. Təmkinli olmağı bacarsanız, oktyabrın 8-dən etibarən vəziyyət xeyrinizə dəyişəcək. Əqrəb bürcü. Astroloji göstəricilər istirahət günlərini səfərdə keçirməyinizin uğurluluğundan xəbər verir. Həmin ərəfədə darıxdığınız adamlarla görüşməyiniz sizə böyük enerji verəcək. Həftənin ikinci günündən isə fəaliyyət müstəvisində böyük uğurlara yetişəcəksiniz. Aldığınız təkliflərdən imtina etməyin. Ox atan bürcü. Oktyabrın 9-dan etibarən şəxsi həyatınızda böyük dönüş yaranacaq. Bu, həm fəaliyyət zəminində, həm də qarşılıqlı münasibətlərdə özünü büruzə verəcək. Bu arada aldığınız hər bir təklifə ciddi yanaşın. Ola bilər ki, bunun da həyatınızda önəmli rol olsun. Oğlaq bürcü. Göq qübbəsinə inansaq, bu həftə maddi problemləriniz düzəlməlidir. Amma gərək boş-boş şeylərə xərc çəkməyəsiniz. Əks təqdirdə müflisləşə bilərsiniz. Oktyabrın 7-sində gözləmədiyiniz istiqamətdən perspektivli təkliflər alacağınız da gözlənilir. Buna bəri başdan hazır olun. Daşınmaz əmlak alqı-satqısında iştirak etməyin. Su tökən bürcü. Oktyabrın 10-da və 12-sində sağlıq durumunuza diqqət yetirsəniz, həftənin qalan günlərini rahat şəkildə başa vuracaqsınız. Üstəlik, yeni iş təklifləri, pozulmuş münasibətlərin bərpası ovqatınızı xoş edəcək. Ulduzlar məsləhət görür ki, qarşı tərəfə güzəştə gedəsiniz. Balıqlar bürcü. Oktyabrın 10-na qədər kosmik mənzərə ovqatınızın əleyhinə işlədiyi üçün bütün şübhəli və həll olunmamış məsələlərdə daha çox neytral mövqe nümayiş etdirməlisiniz. Əsəblərinizi qorumaq isə başlıca öhdəliyiniz olmalıdır. Sonraki günlərdə isə, yəni ayın 10-dan sonraki günlərdə isə qarşınızda duran vəzifələrin icrasına başlamağa dəyər. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.